Xudayar bəyin bir böyük qüsuru var. Burnu əyridir. Əyridir. Amma pis əyridir. Əyri də var, əyri də. Mən çox gözəllər görmüşəm ki, burunları əyridir. Amma Xudayar bəyin burnu pis əyridir. Burnunun yuxarı tərəfindən bir sümüy dikəlir. Sümüy düzdür, amma aşağısının əti xoruz pipiyi kimi düşüb, soğuyana. Bilmirəm, anadan olmadı ya sonra olub, amma çox pis burundur. Bəs salam. Xudayar bəyə göyçək kişi demək olmaz. İndi 2 il olar ki, Xudayar bəy danabaşda kattalıq eləyir. Bunun katta olmağının da çox əhvalatları var. Xudayar bəy özgə kattalar kimi katta olmayıb, ha? Axır adət bu cürdür ki, kattanı cəmaat seçər. Amma Xudayar bəyin kattalığı özgə tövr olub. Yəni, çox asan vəclə olub. Əvvəl, yəni 2 il bundan əqdəm, Xudayar bəy qlava yanında çavuş idi. İş elə gətirdi ki, qlava Xudayar bəyin anasını siğə elədi. Aşkardır ki, qlava öz səmtini qoyub, özgəni kattalıqda saxlamayacaq ki, bir həftənin içində kattanı qısnayıb, qulluqdan kənar elədi. Bir neçə vaxt kənd qaldı kattasız. Xülasə-i kəlam, cəmaat bir vaxt gözünü açdı, gördü ki, Xudayar bəy kattadır ki, kattadır. Xudayar bəy katta olan kimi lap dəyişildi. Əvvəl başladı libasından. Paltarlarını təzəliyib və əlinə bir zoğal ağacı alıb xəbər verdi ki, onun adı Xudayar deyil, Xudayar bəyidir. Kimin ixtiyarı var idi soruşsun, haradan ona bəylik yetişib. Amma xal bilir ki, bəylik ona oradan yetişib ki, qlava onun anasını siğə eləyib. 20-30 adamı Xudayar katta damı atıb məhz o səbəbə görə ki, səhvən ona deyiblər Xudayar katta, deməyiblər ki, Xudayar bəy.